Mənimcə, şu yakın yıllarda tələb kompüterin üçünə də adamları artadı. Mən adım Polat Tüccavlan, şu Xarəzm Ürgən şəhərində yaşayıram. Data Oku Mərkəzində web proqramının kursu yönəlişi boyunca okuyamam. Programmirovaniyadan başqa sport ilə şüğullanamam. Keyin şu YouTube-da kanal alıb varam özüm. Keyin şu Webster Universitetində okuyamam. Doğrusunu aytsam, programming deyəndə Nowlook-ını bilməsədim, lakin şöyle gəlimdə Android programming, web programming, keyin hər xil tillə bağlıqını düşündüm. Belə gəlindən keyin şu ansatlığını Aslanistan geçsə öyrənib bolsun üçün bir. Mənim ən katta xatam yertərək başlamağım. Bunlara məsləhətim var, şu yertərək başlasa şu həm məsəlstan olardı. Hazır bu vaxtda qolumdan gəyəncə köprət nərsə örgənçə hərəkət etdirmən. Keyin şu yertən bir gün faydası deyişinə ümid etəmə. Şu ilacı barəsə kattaraq firmalarda işləşin yazımda. Mən motivasiyanı özüm maksatımda olama. Şu özüm bir maksat koydum mu? Şuna erişiş gerek de olayım. Hem de şuna erişiş yolundaki emmek işini atamam. Her bir muamma, her bir iş yaxşılık alıqına iş anamam. Hem de şu her bir nerseden özüne faydalı nerse alıp kalış gerek de olayım. Ama dünya karası geng oladı bir yerde okuduğum adamını. Köp nerseni bilsem, lakin göze görünmesi mümkün, lakin kompüterin elinde oturan da bilsem oladı. İşleşinden de azı klaviyaturada yazışından. Şu her bir videonu gördük duran adama meslekat vermem. Şu programming mi, başka yönelişimi, kompüter sahasını örgensizler. Faydası cüda köp. Mesela pul tapış sahasından ansat pul tapış hesabı oladı.